Bugün Bakıda Ümumdünya Antidoping Agentliyinin Təsisçilər Şurası və İcraiyyə Komitəsinin iclası öz işinə başlayıb. Tədbirdə Gənclər və İdman Naziri Azad Rəhimov, Ümumdünya Antidoping Agentliyinin Prezidenti Craig Reedy, Təşkilatın Baş Direktoru Olivier Nigli, İcraiyyə Komitəsi və Təsisçilər Şurasının üzvləri və digər rəsmilər də iştirak ediblər. Toplantıda Ümumdünya Antidoping Məcəlləsi və beynəlxalq standartlara riayət edilməsi barədə məsələlər müzakirə olunur. Bununla yanaşı maliyyə, idmançılar, səhiyyə, tibb və araşdırma, təhsil və digər sahələrdə görülən işlərlə bağlı hesabatlar da dinləniləcək. VADA-nın, Dünya Antidoping Agentliyin böyük konferansının yığıncağı Azərbaycanda, Bakıda keçirilir. Bizim üçün bu çox önəmli, çox vacib bir hadisədir. Ona görə ki, bu onu göstərir ki, Dünya Antidoping Agentliyi bizim tərəfimizdən qısa bir müddətdə Azərbaycanda aparılan antidoping sahəsində işlərdən tam razıdır və onları yüksək qiymətləndirir. Ona görə də ölkəyə belə bir yüksək etimad göstərilibdir. Bugünləri idman atletlər, doping, Dünya Olimpiya Komitəsi onların arasında böyük mübahisələr baş verir. Bilirsiniz ki, bizim əsas məqsədimiz təmiz idmandır. Bizim əsas məqsədimiz ilk öncə atletlərin arasında fair play deyilən, yəni ki, ədalətli oyunlardır. Və ona görə də biz belə düşünürük ki, bu konferansın həmin bu prosesə onun rolu çox böyük olacaq.